Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Azərbaycanda qanunvericiliyə edilən yeni dəyişikliklərə əsasən hərbi texnikanın hərəkəti ilə bağlı xəbər yayan şəxsləri 8 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir. Bundan başqa mediada qoşunların və texnikanın hərəkəti haqqda məlumat yaymaq qadağan edilib. Turkustan az məlumat verir ki, bu cümlələr Ermənistanın Azərbaycanşünas alimi Tatevik Ayrapetyanın sosial şəbəkədəki statusunda əks edilib. Erməni ekspert buna görə Azərbaycanın yeni hərbi əməliyyatlara başlaya biləcəyi qənaətinə gəlib. Azərbaycan ermənilər və Ermənistanla sülh dövrünə hazırlaşmır, əksinə adətən hərbi əməliyyatlar başlamazdan əvvəl atılan addımları həyata keçirir, deyə Ayrapetyan əlavə edib. Bildirək ki, hərbi texnikaların hərəkəti ilə bağlı məlumatların yayılmasına məhdudiyyət qoyulması yalnız savaş dövrünə aid tədbir sayılmır. Görünür, Azərbaycanın bir hərbi maşınının səsi belə erməniləri qorxuda bilir. Necə deyərlər, qorxan gözə çöp düşər.